Qisas əməliyyatı zamanı çəkilmiş bu video görüntüdə ordumuz xüsusi taktika işlədərək bir kamikadze aparatı ilə düşmənin iki maşınını məhv edir. Beləliklə, kamikadze POA düşmənin arxa-arxaya düzülmüş ikinci və üçüncü maşının arasında partladılar ki, burada məqsəd ikinci maşınla yanaşı ikinci maşının qoşqusunda olan topa və üçüncü maşına maksimum zərər vurmaqdır. Videodan gördüyümüz kimi POA birinci maşının yanından keçərək ikinci maşının qoşqusunda olan topun yanında partlayır ki, nəticədə ikinci maşını alışır. Lakin partlayış üçüncü maşının ön hissəsini tutduğundan üçüncü maşını alışmadı. Lakin üçüncü maşını ikinci maşında sursatın partlaması nəticəsində baş verən güclü partlayış dalğası yandırdı. İkinci maşın sursat maşını olduğundan ordumuz məhsili ikinci maşını partladır. Bayraktar TB2 isə havadan əməliyyatı müşayiət edir. O tərəfdə də bir xorən yerə yıxıldı, şepqası zad da düşdü şərəfsizin. Çabaladı qalıqdı deyəsən, bir az yaxın olsa o da gedəcəkdi maşınlarla bir gecə həndəmə.